İşğaldan azad olunan ərazilərdə hazırki mərhələdə mövcud qaz təchizatı şəbəkəsinin inventarlaşdırılması məqsədilə araşdırmalar davam etdirilir. Şuşa şəhəri, Hadrut qəsəbəsi, Xocavəndin, Tuğ, Böyük Tağlar, Zoğalbulaq, Azıq, Edilli, Axullu, Ağbulaq, Şəxir kəndlərinin, Füzulinin Qacar kəndində yerləşən keçmiş hərbi hissənin mövcud qaz xətlərinin inventarlaşdırılması yekunlaşıb. Sözü gedən yaşayış məntəqələrində qaz təchizatı şəbəkəsinin elektron xəritələri və texniki məlumatlar hazırlanıb.